Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. ARB kanalında yayımlanan Onun Sirri verilişində tanınmış aktrisa Tünzalə Əliyeva qonaq olub. Big Az xəbər verir ki, veriliş zamanı aktrisanın bacısı və qardaşı efirə qoşularaq Tünzalə ilə bağlı uşaqlıq xatirələrindən danışıblar. Tünzalənin təxmini 5-6 yaşı olardı. Günlərin birində qardaşım ilə oynayan zaman mətbəxin şkafında butulkada suya bənzər məhlul görür. Elə bilir ki, sudur. Götürüb qardaşıma verir. Qardaşım isə onu içməyə başlayır. Tünzalə onu suya bənzətsə də həmin məhlul sirkə turşusu imiş. Anam bunu görür və butulkanı qardaşımın əlindən almağa çalışır. Ancaq gec idi. Çünki qardaşım bir qurtum içmişdi. Bu hadisədən sonra qardaşım çox əziyyət çəkdi. Sonralar bu çox böyük fəsadlar vermişdi. Ancaq Tünzalə bunu bilərəkdən etməmişdi. Biz o vaxtı uşaq idik. Sirkə turşusunun nə olduğunu bilmirdik. Sizdən əməyin qarşılığı olaraq videoməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.